Kurban Bey, akşamınız hayır olsun. Akşamınız hayır. Bütün izleyicilerimizi, bütün qonaqları salamlayacağım. Mən bir neçə yoldaşla əlaqə saxladım, Kurban Bey. Aha. Həftənin 5-ci gündən, yəni 2 dənə yoldaş mənə məlumat verdi. Həftənin 5-ci gündən aparırlar Hikmət Həsənovu. Dəqiq məlumatdır bu. Çünki mənə dedilər, bu gecə mənə dedilər ki, aparıblar qara maskallar, amma mənə dedilər bugün səhər onu aparıblar. Adilə ki, 5-ci günündə aparırlar. Özə sırf sizin işlərlə bağlı. Deməli, iş gedir. Şükürlər olsun. Mən sizə bir şey deyim. Xanlar Vəliyev həbs olunmadıqca bu işin obyektiv araşdırılması mümkün deyil. Çünki hərbidə baş verən cinayətləri müstəsna olaraq qanuna görə hərbi prokurorluq aparmalıdır. Amma burada mən Kamran Əliyevin, hörmətli baş prokurorumuzun yanına 215-ci maddəni salmaq istəyirəm. 7.2-ci bəndi. Əgər işkəncə verilməsi və qanunsuz həbs faktları varsa, mütləq iş orada ali verilməlidir başqa bir istintaq orqanına. Ona görə də mən xahiş edirəm. Resko prokurorundan.